Aslında problemsiz heç nə yoxdur. Çünki bir çox məsələlər var ki, çözümə çatdırılmalıdır ki, bunun qarşısında əngəlləyici amillər var. Bunların başında da Rusiya durur. Eyni zamanda Fransa durur. Ancaq burada məsələ sadəcə olaraq Rusiyanın istəyi və yaxud da ki, Qərbin istəyi ilə həll olunmur. Nədənsə biz çox rahatlıqla Türkiyə amilini göz ardı edirik. Yox, Rusiyanı danışırıq deyə ona görə dedim. Türkiyə amilini danışaq, o danışaq. Mən indi Türkiyə amilindən danışmaq istəyirəm. Niyə? Baxın, ortada Rusiyanın açıqlaması var, Xarici İşlər Nazirinin müavini Qançarın. Ardınca Zaytsevin açıqlaması var. Ardarda bir-birini təsdiq edən dolayısıyla və müəyyən mənada açıqlayan və həm də hədələyici tonda açıqlamalar var. Siz tələsməyin. Hədələyici onu hesab edirsiniz ki, indiki əlbəttə ki, bu hədələyici bir açıqlamadır. Bu sözün tərcüməsi, Qançarın sözünün açıqlaması budur ki, 10 noyabr sənədinin içərisindən çıxan sülh müqaviləsi istənilən qərb paytaxtında imzalana bilməz. Onda sizin üçün problemlər yaranacaq. Rusiya bunu həmişə deyir. Ukraynada da deyir, 2 ildir. Nə olsun? Dağıtmadığı şəhər, atmadığı bomba qalmadı. Növbəti dəfə Medvedevin biridir də. Bunlar atdılar ortalığa. O da çıxdı, yenə bizi hədələdi, getdi. Siz Ermənistan mediasını izləyin. Baxın, görün ona reaksiyalar necədir. Həqarət edirlər, təhqir edirlər. Ki, siz kimsiniz? Mən burada başqa məsələdən danışmaq istəyirəm. Bugün Amerika Birləşmiş Ştatlarının rəsmisi, Müllerin açıqlaması var. Bir çox məsələlər onun içində saxlıdır, gizlidir. Türkiyə-Rusiya təzyiqini artırılmalıdır açıqlamasını mı? Baxın, görün nə deyir. Maraqlıdır ki, Rusiya Prezidenti Vladimir Putinin Türkiyə səfəri gözlənilir. Avqustun sonu. Və bu səfər çərçivəsində Putinin Türkiyə səfərini soruşurlar. Bir məqamda pozitiv yanaşdıqlarını deyir ki, Türkiyə bugün bütün dünyanın marağında olan yenidən taxıl dəhlizi məsələsini razılaşdıra bilsə, minnətdar olarıq. Yəni, bu böyük bir işdir və Türkiyə bunu bacara bilər. Bəli, Türkiyə bunu bacara bilər. Niyə? Çünki qlobal, həm də regional səviyyədə artıq Rusiya kimi dövlətlər deyil. Türkiyə kimi, daha doğrusu Türkiyə stabilləşdirici gücdür. Cənubi Qafqazda kimdir? Rusiya deyil, Rusiya dağıdıcıdır. Cənubi Qafqaza sülh gətirəcək, stabillik gətirəcək güç kimdir? Bu statusda çıxış etmək istəyən kimdir? Türkiyədir. Ardınca baxın, digər məsələlərə deyir, mən münasibət bildirməyəcəm. Niyə? Məsələn, ən azından taxıl dəhlizin haqqında bir pozitiv fikir deyərkən, paralel olaraq deyə bilərdi ki, nəzərə alın ki, Beynəlxalq Cinayət Məhkəməsinin Putinin həbsi ilə bağlı qərarı var. Roma statusu qəbul edən dövlətlər öz ərazisində bunu həbs etməlidirlər. Bunu demir. Bu ikili standartdır. Amma yaxşı standartdır. Niyə? Çünki bugün həm Avropa Birliyinin, həm Amerika Birləşmiş Ştatlarının, həm Afrikada olan acıların maraqlarına uyğun bir taxıl anlaşması əldə oluna bilər. Bunu da edə biləcək bugün yeganə dövlət Türkiyədir. Buna görə fikir verin. O məsələyə göz yumur. Sizcə tək ona görədim o Amerikanlığı göz yumur? Tək o deyil. Dalınca mən onun demədiklərini deyirəm. Müllerin demədiklərini deyirəm. Dalınca nəyi demir? Əslində deyir. Ancaq bütövlükdə demir. Müller demir ki, Qarabağ məsələsi, daha doğrusu Azərbaycan-Ermənistan sülh müqaviləsi prosesinə Türkiyənin ciddi şəkildə təsiri, töhfəsi ola bilər. Söhbət nədən gedir? Söhbət ondan gedir ki, Vladimir Putin Türkiyəyə gəldiyi təqdirdə onu Cənubi Qafqazda Azərbaycan-Ermənistanın yerləşdiyi regionda sülhü təmin edə biləcək, onu ona vadar edə biləcək yeganə lider Rəcəb Tayyib Ərdoğandır. Bu, ABŞ tərəfindən qəbul edilən reallıqdır. Bu məsələyə sadəcə göz ardı etmək, elə-belə baxmaq lazım deyil. Bu bizim qardaş Türkiyədir, qardaş Türkiyənin lideridir. Və bugün ABŞ-ın özünün həll edə bilmədiyi məsələləri, hansı ki alternativsiz qlobal güc məsələsinə iddialıdır. Ancaq Türkiyə deyir ki, siz həll edin. Bu nə yaradır şərait? Bu şərait yaradırmı ki, Qarabağda
Azərbaycan Ermənistan arasında en azından ilin sonuna kimi sülh olsun. Olacak mı, olmayacak mı, bu başka bir sualdır. Ama Rusya prezidentinin deyək ki, indiki imkanlar, məhdud imkanlar çərçivəsində ehtiyatı çoxdur mu? İstər geosiyasi, istər daxili. Yoxdur. Bu, Türkiyə prezidenti tərəfindən Vladimir Putin'e verilən bəlkə də son imkan şansdır. Sifətini qorumaq üçün, regionda müəyyən mənada qalmaq üçün, geosiyasi maraqlarını təmin etmək üçün Türkiyə tərəfindən verilən son şansdır. Əmin olun, mən bu fikirdəyəm. Əgər Putin razı olmayacaqsa və bundan sonra da Cənubi Qafqazda dağıdıcı ünsür olaraq, tormozlayıcı ünsür olaraq qalmaqda davam edəcəksə, təsəvvür edin, dünənə kimi Türkiyənin iştirak etmədiyi və Rusiyanın tədricən Cənubi Qafqazdan sıxışdırılıb çıxarıldığı prosesdə Türkiyə də qolunu çırmayacaq. Bugünə kimi Türkiyə prosesdə iştirak etməyib. ABŞ, Avropa Birliyi birgə bir-birini tamamlayaraq Rusiyanı sıxışdırırlar. Naliyyat var mı? Var. Demək olar ki, Azərbaycan-Ermənistan münasibətlər kontekstində Rusiya demək olar ki, yox. Rusiya sadəcə Brüsseldə və Vaşinqtonda olanları təkrarlayır, protokol xatirinə görüş təmin edir. Nəticə sıfır. Zəngəzur dəhlizi belə 10 noyabr sənədinə rəğmən heç bir irəliləyiş yoxdur. Şifahi çox söz danışa bilərlər. Azərbaycan çox yaxın zaman çərçivəsində öz dəmir yolu və avtomobil yolu infrastrukturunu Ermənistan sərhəddinə çatdıracaq. Ermənistanda hələ barmaq barmağa dəyinib. Təsəvvür edin, bir reis belə salınmayıb. Rusiya biz prosesdə varıq, təkliflər veririk, sülh mətnini hazırlayırıq. Haradadır onlar? Varsınız, ancaq Qarabağda. 1960 nəfər əskəriniz var. Və burada da dağıdıcı ünsur olaraq proseslərin müsbət mənada məcrasına imkan vermirsən. Yaxşı, indi burada Rusiya və Türkiyə prezidentləri, ya daha doğrusu Türkiyə Rusiya prezidentini təzik mi edəcək, yoxsa müəyyən bir razılıq olacaq? Söhbə təzikdən getmir. Çox ciddi bir oturub danışacaqlar. İki lider kimi. Və hər ikisi yetərli qədər ağıllı liderlərdir. Və Rusiyanımından sonra gözləyəcək aqibət, hər şey xırdalanacaq. Rusiyanın imkanları bundan sonra əldə edə biləcəyi, etiraz etdiyi təqdirdə nələrin baş verə biləcəyi, mən sizə deyim nələr baş verəcək. Türkiyə Azərbaycana növbəti dəfə dəstək verəcəkmi? Qarabağda Azərbaycan öz suveren haqlarını təmin etmək üçün. Çünki bir yerə qədərdir də bu, Rusiyanın təxribatı, deyək ki, işxanyanların hansısa boğazdan yuxarı danışıqları. Hara qədər? Bir yerə qədər. Çünki zaman bizim üçün, hər zaman demişəm, bahalıdır, çox bahalıdır. Zaman yoxdur. Biz oturub gözləməli deyilik, Ukrayna-Rusiya müharibəsi qutarsın. Biz problemi əll etməliyik. Hansı problemi? Sülh müqaviləsini deyil. Mənim üçün önəmli olan məsələ Qarabağ məsələsidir. Çünki bu daxili məsələdir. Bizdə enerji axını var. Bir tərəfimiz boşdur. Biz bütünləşməliyik və suveren idarə etməmizi orada təsbit etməliyik. Bunun üçün biz növbəti siyasi hərbi addımı, hadisəni yaşatmalıyıq. Bunu ermənilər bilir. Ondan narahatdırlar. Hər kəs ona görə narahatdır. Və Azərbaycan da xəbərdarlığını edib ki, ya razı salın, bəyək Nazim bəy də dedi ki, təkcə Rusiya deyil, Rusiyanı başa salmaq Türkiyənin işidir. Söhbət Ermənistandan gedir. Bugün Amerika Birləşmiş Ştatlarının Qarabağda təsiri Ermənistan vasitəsilədir. Kimlərsə fikirləşə bilər ki, Ermənistanın Qarabağda eşitmirlər, təsir imkanları sıfıra bərabərdir. Bu belə deyil. Minlərlə erməni əskəri var, Ermənistan ordusunun əskəri. Qarabağda mövcud olan texnika kimindir? Ermənistanın. Sabah Ermənistan başnaziri qərar versə, bütün bu qoşun və texnikaları çıxartsalar, nə inəyəcəklər? Deşo Çapolçu ilə Azərbaycan ordusunun qarşısına mı çıxacaqlar? Yəni, Ermənistan burada həlledici faktorlardan biridir. Ona görə də ABŞ, baxın, regionda bu məsələdə
Rusya ile karşı karşıya gelmiyor Ukrayna'da kimi arka cephede. Hmm. Yani sahnenin arkasında. Görün Rusya'nın necə silahsızlaştırır ve Rusya'nın tədricən prosesden necə çıxardır. Hı hı. Bunun yolu nedir? Bəli, nəzərə olaraq Nazim Bey de dedi, Azərbaycan ile Ermənistanı uzlaşdırarsınızsa, Qarabağ problemini razılaşdırarsınızsa, sülh müqaviləsi imzalanarsa, Rus kontingentinin Qarabağda kalmasına... ehtiyac var mı? Yok. Qətiyyən yok. Yol gözəl bir yol, metod. Ancaq ABŞ özü ikili oynayır. ABŞ özü ikili oynayır. Ve bununla bağlı efekt vermediği için təcili qaydada fikir verirsiniz. Arlarda Türkiye'nin Xarici İşler Naziri Hakan Fidan'la Blinken arasında danışıqlar olub ve Qarabağ meselesini müzakirə ediblər. Hakan Fidan ona başa salmaq istəyir ki, ikili oynayarsınızsa Qarabağda, Rusya Qarabağda kalmaqda devam edecek. Rusiyanı çıxarmaq istəyirsinizsə, Qarabağ problemi həll olunmalıdır. Necə? Ermənistanı razı salın, qoşunlarını çıxartsın, inteqrasiya prosesi başlasın. Ancaq Ermənistan hələlik buna getmir. Çünki Ermənistana müxtəlif vədlər verirlər. Fransa, baxın, prosesdə ipin başını çəkən anti-Azərbaycan prosesinin başını çəkən Fransadır. Ayrıca bugün Avropa Birliği ve Amerika Birleşmiş Ştatları Qarabağ yarasının tamamıyla sağalmasında maraqlı siz inanırsınız ki maraqlıdırlar. Yok, saf olarak ona inansın. Niye? Ay sağ ol. Ona göre ki küçük de olsa yaranın kalması lazımdır ki Azerbaycan'ın müstəqil geosiyasi kararlar verdiği ve bunların maraqlarına uygun olmadığı takdirde həmin yaranı qanatmaq imkanı elde edebilsinler. İkiyüzlü beynəlxalq, qlobal güclərin ikiyüzlü siyasəti budur. Biz bunu bilirik. Bizim dövlət rəhbərliyi də gözəl bilir. Problem də buradadır. Nəzər olaraq, bəli, problemi həll etmək olar. Ancaq praktikada fərqlidir. Bunun yolları bəllidir. Ona görə də fikir verirsiniz, bir pat vəziyyəti yaranıb. Yəni, darana dirəniblər. Amerika Birləşmiş Ştatları hiss edir ki, prosesi irəli apara bilmir. Bir yerə qədər daşıdılar. Buradan aynı aparmaq olmur. Türkiye'ye ihtiyaç yaranır. Ben size emin ederim ki, eğer Vladimir Putin Türkiye'ye gelse, prosesi süratlendirmek ihtimali çok büyüktür. Tamam. Eğer ağıllı olsa Vladimir Putin ve Rusya devletinin gelecek perspektivini düşünse, düşünürüm ki bu problemi halletmek mümkün olacak.